İndi isə daha ətraflı, bugünə xoş, qürur verici və tarixi xəbərlə başladıq. Azərbaycanın fəxri, Güney Azərbaycanın ümid yeri, milyonlarla azərkeşi ilə dünyanın diqqətini çəkən Türk Futbol Klubu Traktor tarix yazdı. Klub mövsüm boyu sərgilədiyi əzm, ruh və peşəkarlıqla nəhayət ilk dəfə çempionluq tituluna sahib çıxdı. Bu təkcə bir idman qələbəsi deyil, bu həm də bir xalqın səsini, iradəsini və birliyini meydanda təcəssüm etdirən böyük bir zəfərdir. Oyun Qəzvindəki Sərdar Azadegan stadionunda keçirilib. Oyun ilk dəqiqələrdən Traktorun tam nəzarət altında olub. Artıq birinci dəqiqədə Xorvatiyalı hücumçu Domagoj Droždek hesabı açıb. 8-ci dəqiqədə Əmir Hüseyn Hüseynzadə üstünlüyü 2 qat artırıb. 30-cu dəqiqədə isə Droždek dubl edərək fasiləyə qədər hesabı 3-0-a çatdırıb. İkinci hissədə Şəms Azərbaycanın müdafiəçisi Homən Rəbizadənin qovulmasından sonra Traktor penaltı hüququ qazanıb. 11 metrlik cərimə zərbəsini yerinə yetirən Ricardo Alves topu tora göndərərək oyunda yekun hesabı müəyyənləşdirib. Şəms Azər 0, Traktor 4-0. Qələbə Traktora mövsümün bitməsinə 2 tur qalmış çempionluğu təmin edib. Tribunalarda yerli iqtidar nümayəndələri və digər rəsmi şəxslər Təbriz komandasının tarixi qələbəsini izləyiblər. Xəbərlər Traktorun zəfəri ilə davam edir. Türkiyənin tanınmış siyasətçiləri komandanın çempionluğunu alqışlayaraq Güney Azərbaycanı və bütün Türk dünyasını bu tarixi uğur münasibəti ilə təbrik ediblər. Ankara Böyükşəhər Bələdiyyə Başçısı Mansur Yavaş 3 may Türkçülük gününə girərkən Türk dünyası ən gözəl hədiyyələrdən birini aldı. Sözlərini yazaraq Traktoru təbrik edib. Türkiyənin Açarı partiyasının lideri Yavuz Ağır Əloğlu da Traktoru təbrik edirik, qırmızı qurdları təbrik edirik sözləri ilə öz təbriklərini çatdırıb. Türkiyənin Zəfər partiyasının baş katibi Ümid Özdağ da Traktorun qələbəsini təbrik edərək Azərbaycan Türk xalqına salamlarımı göndərirəm yazıb. Təbriklərə həmçinin İyi Türkiyə partiyasının baş katibi Musad Dərvişoğlu da qoşularaq bildirib. 35 milyon azərkeşi ilə Türk dünyasının fəxri Traktor Təbriz komandasını İran liqasında çempion olması münasibəti ilə təbrik edirəm. Tarixi qələbənin sevincini Türk dünyasının futbol klubları və media qurumları da bölüşüb. Onlar Traktor komandasına təbriklər ünvanlayaraq bu uğuru bütün Türk dünyasının qələbəsi kimi dəyərləndiriblər. Quzey Azərbaycanın Neftçi Bakı, Qarabağ, Turan, Tovuz, Zirə, Sumqayıt və Kəpəz klubları sosial media hesabında bu barədə paylaşım ediblər. Türkiyə hökumətinə bağlı Anadolu Agentliyinin rəsmi səhifəsində TV8 kanalında və Türkiyənin Trabzonspor, Galatasaray, Fənərbağça klublarının rəsmi hesablarında Traktora təbriklər göndəriblər. Bununla yanaşı Makedoniyanın Oskop Sport komandası da Təbriz və Güney Azərbaycan təmsilçisinə öz təbriklərini çatdırıb. Beləliklə Traktor bir daha sübut etmiş oldu ki, o sadə bir futbol komandasından daha artıqdır. Traktor Türk dünyasının ən böyük tərəfdar kütləsinə sahib komandalarından biri olmaqla yanaşı, həm də İranda səsi boğulmağa çalışan Güney Azərbaycan türklərinin haqq səsidir. Media azadlığına görə İran Əfqanistandan da geridədir. Bu barədə Sərhədsiz Jurnalistlər Birliyinin 2025-ci ilin media sahəsindəki hesabatında bildirilib. Hesabata görə Talibanın idarə etdiyi Əfqanistan bu sahədə İrandan bir pillə irəlidədir və 175-ci yeri tutur. 2025-ci il media azadlığı indeksində İran dünya ölkələri arasında 176-cı yerdə qərarlaşıb. Bu, Taliban idarəsi altında olan Əfqanistanın bu indeksdə dünyada 175-ci yerdə İrandan daha yaxşı mövqedə olmasını göstərir. Hesabata görə yalnız 4 ölkə Suriya, Çin, Şimali Koreya və Eritreya İrandan daha çox pis vəziyyətdədirlər və indeksdə sırayla 177, 178, 179 və 180-ci yerləri tuturlar. İranın Xarici İşlər Naziri Amerikalı həmkarı Marco Rubio'nun Tehranın uranın zənginləşdirilməsini dayandırması tələbini rədd edib. Abbas Ərakçı Amerikaya xəbərdarlıq edib ki, maksimalist mövqe tutma danışıqlarda uğur şansını azaltmaqdan başqa heç nəyə nail ola bilməz. Ərakçı İranın nüvə silahlarının yayılması haqqında müqavilənin imzaçısı kimi uranı zənginləşdirməyə haqqı olduğunu deyib. Bu müqavilənin imzaçısı olan bir neçə ölkə var idi ki, onlar uranı zənginləşdirsələr də nüvə silahına sahib deyillər deyə Ərakçı bildirib. Qeyd edək ki, BMT-nin nüvə nəzarəti təşkilatı mart ayında bildirmişdi ki, İran uranı 60%-ə qədər zənginləşdirən yeganə
yeganə qeyri-nüvə silahlı dövlətdir. Nüvə silahına malik olmayan bir sıra ölkələr, o cümlədən Yaponiya, Braziliya, Almaniya və Hollandiya uranı daha aşağı səviyyədə zənginləşdirir. Rusiya-Ukrayna müharibəsi tezliklə bitməyəcək. Bunu Amerikanın vitse-prezidenti James David Vance deyib. Vitse-prezidenti James David Vance bildirib, razılığa gəlmək və bu amansız müharibəyə son qoymaq onların ixtiyarındadır. Müharibə tezliklə bitməyəcək. Ukraynalılar şübhəsiz ki, işğal olunduqlarına görə qəzəblidirlər. Lakin biz minlərlə əskərin itirildiyinin şahidi olacağıq. Xatırladaq ki, Amerika Dövlət Departamentinin sözçüsü Tim Bruce Amerikanın danışıqlarda vasitəçi rolundan imtina edə biləcəyini deyib. Amerika prezidenti Donald Trump yaxın müddət ərzində Amerikanın iqtisadi tənəzzülə qarşılaşa biləcəyini istisna etməyib. Lakin onun fikrincə sonda ölkə iqtisadiyyatı qaydasına düşəcək. Trump bunu NBC telekanalına müsahibəsində bildirib. Hər şey baş verə bilər, amma mən düşünürəm ki, biz ölkə tarixində ən güclü iqtisadiyyata sahib olacağıq. Trump əlavə edib ki, onu bu məsələ narahat etmir. Çünki Amerika iqtisadiyyatı keçid dövründədir. Onun fikrincə ölkə iqtisadiyyatı bu dövrdən əla vəziyyətdə çıxacaq. Qeyd edək ki, daha əvvəl Amerikanın sabiq maliyyə naziri Janet Yellen Financial Times qəzetinə müsahibəsi zamanı Trumpın ticarət siyasəti və tətbiq etdiyi rüsumlar səbəbi ilə Amerikanı tənəzzül təhlükəsi gözlədiyini demişdi.